Lənkəranın isə elektrik enerjisi ilə təminatında yaranan fasilələr yaxın vaxtlarda tam aradan qalxacaq. İstehlakçıların fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təmin olunması üçün Lənkəran 1.5 stansiyasında və elektrik xətlərində yenidən qurma işləri aparılır. Lənkəran və Leriş rayonlarını elektrik enerjisi ilə təmin edən Lənkəran 1.5 stansiyası 1960-cı ildə istifadəyə verilib. Artıq bir həftədir ki, Lənkərana gətirilmiş müasir avadanlıqlar hesabına bu yarım stansiyanın yenidən qurulması prosesi gedir. Açıq tipli stansiya qapalı sistemə keçirilir ki, bu da enerjinin nəqli və istismarı baxımından daha sərfəlidir. O cümlədən yeni avadanlıqlar vasitəsilə təmir məsələsi də daha rahat aparılacaq. 35 və 10 kilovolt demək paylayıcı quruqlar tövlüklə dəyişdirilir, yenisi qurulur, binanın içərisində yerləşdirilir və eyni zamanda burada xidmət edən personalın da, heyətin də içəridə olmağı nəzərə tutulmuşdur. Lənkəranın enerji təsərrüfatında aparılan yenidən qurma işlərinin 2016-cı ilin sonunda yekunlaşması nəzərdə tutulub. Şəbəkənin baş mühəndisi köhnə avadanlıqların yenisi ilə əvəzlənməsi zamanı məcburi xətt açılmalarının olacağını da bildirdi. Əlbəttə, bu tikinti quraşdırma işinə bağlıdır, məcburi açılmadır və avadanlıqları yerləşdirmək üçün əlbəttə gərginlik çıxartmalıyıq və gərginlik çıxarılmış yerdə fəalə və yaxud tikinti işləməlidir. Belə hallarda bütün əhali başa düşməlidir, bu səbəblidir. Lənkəran elektrik şəbəkə tərəfindən son bir ildə rayon ərazisində 1200-ə qədər 10 kilovatlıq, 700-ə qədər isə 0,4 kilovatlıq yeni elektrik dirəklər də bastırılıb. Ümumilikdə isə Lənkəranda 50 minə yaxın abonent elektrik enerjisindən istifadə edir. Bunlardan 16 mini şəhər, qalanı isə kəndlər üzrədir. Məhəmməd Rzayev, Elviz Nəsirli, Lənkəran.